Azərbaycanın ərazi bütövlüyünün qorunması uğrunda şəhid olmuş insanların qəhrəmanlığından ruhlanırıq. Onların şəhidliyinə görə fəxr edirik. Sağlığın, varlığın dəyər ölçüsü vətən sərhəddidir. Vətən bayrağı, uğrunda ölməyi bacarmadıqca, torpaq unudacaq vətən olmağı. Torpaq unudacaq vətən olmağı. Torpağı insan üçün məkan yaradıb Allah. Dağı yer üçün bir dayaq, təkan yaradıb Allah. Zahirindən baxanda dağ hara, insan hara? İnsan görərmi dağı çəkilməsə kənara? Hələ ki zirvəsinə dağlar ayaq dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağlar külün vurasan saatlarla başından, mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görünən tərəfidir yer üzərində dağın. Özü boyda dayağı altındadır torpağın. Dağların qüruru var, dağların var vüqarı. Vətəni qorumağa amma yox ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil. Can qurban eləməkdə külli ixtiyar deyil. Canlar fəda etdilər mübarizlər, fəridlər. Adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan. Onların barəsində nələr söyləyir Quran. Ölü demə şəhidə. Quran deyir diridir. Əbədi cənnət əhli şəhidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar. Onlar toz şəklində göyə sovrulacaqlar. Digər ki, şəhidlərə izin veriləcəkdir. Şəhid istədiyinə şəfayət edəcəkdir. Necə ki yurd uğrunda sipər oldu canı ilə, behiş dətirlənəcək şəhidlərin qanı ilə, əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qana qəltan etdilər. Yandırıb xeymələrin yerlə yeksan etdilər. Əbəlfəstək qardaşın yüz yerə doğradılar. 6 aylıq əsəri qoynunda oxladılar. O qədər incitdilər əhlini, əyalını. İlahidən çəkmədi bir can xəyalını. Baş gözündən axan qan süzüldü tabanından. Zərrə mümkün olmadı qoparmaq imanından. Dağla insan fərqini özün seç, özün ara. İndi insafla denən dağ hara, insan hara. Dağı insan qoruyur, nə ki dağlar insanı. Dağ yox, insan veribdi dağlar yolunda can. Torpağın uğrunda əgər ki ölən olmaz, o torpaq çiçək açmaz, o torpaq vətən olmaz. Söz yox ki, insanların içində namərdi var. İnsanda var dağ nədir, dağlar boyda dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki anasız qalar orada evladın. Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədə balası var. Elə anadır, ona nə sərhəd var, nə də sədd. İki dünya xanımı, Zəhra binti Mühəmməd. Xoş oğlunun halına, Zəhra ona vay deyib. Həmən dillə Həsənə, Hüseynə laylay deyib. Zəhra zamin dayanıb şəhidlər anasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balasıdır Hüseyn. Cənnət cavanlarının ağasıdır Hüseyn. Daha narahat olma, ey şəhidin anası, cənnətdədir evladın, yanında da ağası. Sən də fəna, qurban et, can bu vətən yolunda. Pərvanə ol, şəminə yan bu vətən yolunda. Çox sağ olun.